Cuma kənddə Səbətli adlanan ərazidə gördüyünüz kimi böyük bir ərazidə yanğın hadisəsi baş verib. Yanğın söndürənlərin səyinə baxmayaraq ərazinin dağlı olması və havanın da küləkli olması onların işini də çətinləşdirib. Hələlik yanğının qarşısını almaq mümkün olmayıb. Yanğın barədə məlumat Şəki Dövlət Yanğından Mühafizə hissəsinə səhər 11 radələrində daxil olsa da, ötən gündən başladığı ehtimal edilir. Yanğının qarşısını almaq üçün Qax rayonundan da kömək çağırılıb. Hektarlarla ərazini külə çevirən yanğın çəkiliş qrupumuzun işini də çətinləşdirib. Yanğının məhsuldarlığın artırılması üçün biçindən sonra taxıl sahələrinin yandırılması səbəbindən baş verməsi ehtimalı olunur. Mütəxəssislər isə sahənin yandırılmasının məhsuldarlığın artırılmasına müsbət təsir etmədiyini, əksinə böyük ziyan vurduğunu bildirir. Torpağa verilən bütün azotdur, fosfordur, kaliumdur, bütün mikroelementlərdir. Bax, bu qeyd etdiyimiz qida maddələrin hamısı o qeyd etdiyimiz mikroorqanizmlər hesabına minerallaşır və bitki tərəfindən mənimsənilə biləsə hala salınır. Deməli, biz öz əlimizlə yandırmaqla, yəni sahəyənin biz yandırmaqla görün nə qədər həm torpağa, həm özümüzə iqtisadi cəhətcə ziyan vurmuş oluruq. Məhsuldarlığı aşağı salmış oluruq. Eyni zamanda əşdiyimiz bitkilərdə xəstəliklərə qarşı davamlılıq azalır. Bu cür yanğınların qarşısı alınmalı, onların geniş yayılmaması üçün lazımi tədbirlər görülməlidir. Taxıl zəmilərinin yanması təkcə sahibkarlara yox, ekologiyaya da zərbədir. Adi bir siqaretdən, adi bir şüşə qırığından bu saat yanğın olması, törədilməsi gözlənilir. Buna görə də hamı diqqətli olmalıdır və eyni zamanda məsuliyyətsizlikdən və qəsdən yandırma ilə bağlı tədbirlər görürük. Burada ən aşağısı fiziki şəxslər 700 manata dək, vəzifəli şəxslər 5-6 qatı ilə həmin 700 manatın hüquqi şərtlər daha çox cərimə olunurlar. Bundan başqa ətraf ərazilərin və biçilmiş taxıl sahəsinin yandırılması və yanğının sonradan genişlənməsi də fəsadlara gətirib çıxarır. Qarşısı vaxtında alınmayan yanğın nəticədə təsərrüfat sahiblərinə ciddi ziyan vurur. Gülgəz Mustafayeva, Sevda Rəsulqızı, Rüstəməli Bəyli, Şəki.